Salam dəyərli izləyicilər, bugün də sizlərə belə bir Olimpiada sualı izah etmək istəyirəm. Sual elə mürəkkəb sual deyil, sadəcə diqqətli olmaq lazımdır. Biz fikir versək, 8-dən neçə nə deyim? 1, 2, 3, 4 dənə. Məsələn, deyirəm ki, 3 dənə A-nı topla. Nə olur? 3 dənə A. Hasilə. Deyirəm, 3 dənə 15 topla. 15, 15 toplamadan sonra 3, 15-ə vuraram. 4 dənə 15 topla, 4, 15-ə vuraram. O zaman nə yazdım? 4 vurulsun, 8 dənə sayı nə qədər? 809. Bölünsün, aşağıda nə qədər var? 2 dənə 2 vurulsun, 4 üstü 9-a bərabərdir. Burada ixtisara aparsaq 2 ilə bu 2, 2 qaldı. Oldu nə? 2 vurulsun, 8 üstü 9, bölünsün, 4 üstü 9. Burada xırdalığa gedib, zaman etməyin, heç bir mənası yoxdur. Yazıram A üstü N bölünsün, B üstü N. Necə yazaram? A üstü, A bölünsün, B üstü N şəkildə göstərə bilərim. O zaman mən də bunu yazacağım. 2 vurulsun, 8 üstü 9, bölünsün, 4 üstü 9. Bu necə yazaram? 2 vurulsun, 8 bölünsün, 4 üstü 9. 4-də 8 neçə deməkdir? Əlbəttə ki, 2 deməkdir. O zaman 2 vurulsun, 2 üstü 9. Düsturu xatırlayaq. A üstü N vuraq, B üstü N. Nə olacaq? Hə, özür istəyirəm. Üstlər, əsaslar eyni olmalıdır. Buna ehtiyac yoxdur. Bunu silək. A üstü N vurulsun, A üstü M yazıram. A qalır, üstləri toplayıram, qüvvətləri toplayıram. Burada da 2 üstündə 1 var. O zaman 2 üstü 1 plus 9, o da bərabərdir 2 üstü 10. Cavabımız olacaq 2 üstü 10. Bu qədər, sağ olun.